Bakıda 16 yaşlı qız intihar edib. Kriminal Qafqazın əldə etdiyi məlumata görə dünən saat 16 radələrində Mərdəkan qəsəbəsində yerləşən Günəşli sanatoriyasındakı sanitar qovşaqdan yeniyetmə qızın asılmış vəziyyətdə meyiti aşkar edilib. İlkin araşdırmalardan sonra meyitin həmin sanatoriyanın həyətindəki evlərdən birində yaşayan 2006-cı il təvəllüdlü Əliyevaya məxsus olması müəyyən edilib. Bəlli olub ki, orta məktəb şagirdi olan 16 yaşlı Əliyevanın tanış olduğu oğlanla sevgi münasibəti yaranıb. Valideynləri isə ona həmin oğlanla əlaqəsini kəsməsini tapşırıblar. Ali məktəbə hazırlaşan qızın ailə üzvləri daha sonra Əliyevanın mobil telefonunu əlindən alıblar. Bundan sonra 16 yaşlı qız sanitar qovşaqda özünü asaraq həyatına son qoyub. Faktla bağlı araşdırmalar davam etdirilir. Hər gün ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün videonu bəyənib kanala abunə olmağı unutmayın.